Salam aleyküm əziz əzizlər, əziz qardaşlar. Gördüyünüz kimi bu günlərim noyabrın biri. Gördüyünüz kimi bax bu şeylər satılır. Heyvanım hamısı bax belə qızıl yelindi, vot-votdu. Əziz qardaşlar, bu heyvan belə komla satılır, tək-tək də satılır, seçmə də satılır. Problem deyil. Kimin ürəyinə qədər istəsə bir o qədər satılır. Heyvanımın içində 600 albaş heyvandır. Heyvanımın içində 500-dən yuxarı birinci, ikinci, üçüncü qarnı şişəklər var. Bax belə. Birinci, ikinci qarnı, üçüncü qarnı şişəklər var, əziz qardaşlar. İnşallah alan olsa, əlaqə saxlasın, əlaqə yaratsın. Razılaşın, belə komla verim. Heyvanımın içində 5-6 dənə zəif qoyun olursa, o mənim deyil, əziz qardaşlar. Çobanların qoyunudur. Mənim qoyunum hamısı. Bax belə qızıl yiyelim, birinci, ikinci qarnı, hamı şişək boz varsa, onlar mənimdir. Baba göstərirəm, əziz qardaşlar. Bax bunlar hamısı bax mənimdir. Baba bu gedənlər. Nə qədər belə boz kərə birinci qarına, ikinci qarına xam işçəklər varsa, mənimdir. Bax, gördüyünüz kimi, bax, əziz qardaşlar, bax. Bax, hamısı belə vot-vot qızıl yelin. Vot-vot, əziz qardaşlar, bax, belə çəkirəm. Heyvanın yiyəsi də özüməm. İnşallah, kim zəng eləsə, özümə zəng vuracaq, əziz qardaşlar. Tamaşallah olsun, heyvanın da, yəni, sortuna söz ola bilməz. Bax, gördüyünüz kimi, heyvan hamısı... Super sortdadır, super. Maşallah olsun, heyvanın sortu gözəl sort. Heyvan 650 baş heyvandır, bax belə kömürü çəkirəm, baxın əziz qardaşlar. Bunlar hamısı birinci qarnı xam işləkdir. Hepsi birinci qarnı, daha bir. İçində 30-dən erkəyi var. Ay maşallah.